Demiştim ki zaten Azerbaycan'da Rus ordusundan da təhlükəli Rusiyanın bir ordusu var, o da məmurlar ordusu. Milli Azadlıq Hərəkatının ilk vəzifəsi əvvəlki rejimlərə xidmət etmiş şəxslərin cəzalandırılması olmalı idi. Bu fikirləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının lideri Sərdar Cəlaloğlu səsləndirib. Çox təəssüf ki, Azərbaycanda bu proses Əbülfəz Elçibəydən başlayaraq həyata keçirilməyib. Ona görə də bu 30 il ərzində daxildəki bu qüvvələr ən az ermənilər qədər bizimlə mübarizə aparıb deyə partiya sədri əlavə edib. Faktiki olaraq 30 il Rusiya bizi idarə edən məmurların əli ilə özünün imperial maraqları çərçivəsində saxlaya bilib. Artıq bu məmurların demək olar ki, Azərbaycanı əvvəlki vəziyyətə saxlamaq imkan tükənməyə başlayıbdı. Ona görə Rusiya məcbur yenidən ordusunu işə salır. Bu yaxınlarda Putin Qarabağla bağlı belə bir fikir bildirmişdi ki, Qarabağla Şoygu yox, Lavrov məşğul olur. Yəni, Rusiyanın ümumiyyətlə siyasəti bundan ibarətdir. Lazım olan yerdə yalnız ordu, lazım olan yerdə, yəni ordu ilə bacarılmayan zaman siyasət, eləcə də Azərbaycanda uzun illər Rusiya öz imperial maraqlarını Azərbaycan məmurları, Azərbaycan parlamenti vasitəsilə həyata keçirilib. Mən belə hesab edirəm ki, 44 günlük müharibədə əldə etdiyimiz qələbəyə bərabər bir qələbədə Azərbaycan idarə etməsini Rusiyanın maraqlarını güdən insanlardan təmizləmək ola bilər. Bütün dünya xalqlarının təcrübəsi göstərir ki, Milli Azadlıq Hərəkatının ilk vəzifəsi əvvəlki rejimlərə xidmət edən insanların ən ağır şəkildə cəzalandırılması və hakimiyyətin elə insanlardan təmizlənməsi olur. Çox təəssüf ki, Azərbaycanda Əbülfəz Elçibəyin dönəmindən başlayıb bu siyasət həyata keçirilməyib. Milli Həmrəlik adı altında və yaxud da Milli Barışıq adı altında Rusiyanın agentura şəbəkəsi, Rusiyayla öz taleyini birləşdirən insanlar, nəsilləri, tayfaları Rusiya xidmət edən insanlar Azərbaycanda uzun müddət hakimiyyətdə qalıblar, qarışıq ailələrin nümayəndələri və 30 il ərzində Azərbaycan dövlətinə qarşı, Azərbaycan xalqına qarşı elə ermənilər qədər içdən müəyyən belə deyək, mübarizə aparıblar bizlə və bütün sahələrdə əldə edə biləcəyimiz real imkanlardan çox az imkanlar əldə etməyimizə nail olublar. Bugün artıq qarşımızda çox ciddi şəkildə duran vəzifə məhz bu ordudan təmizləmədir. Rusun əlində silah olan ordusunun heç bir təhlükəsi yoxdur. Ən təhlükəli Rusun təsir mexanizmi əlində silah olmayan və bizlə yan-yana duran güya bizdən olan insanlardır. Vaxtı ilə obrazlı deyirdilər ki, sapı bizdən olan baltalar. Məhz həmin o sapı bizdən olan baltalar Azərbaycan hakimiyyətindən təmizlənməyincə, Azərbaycan müstəqilliyindən, suverenliyindən, xalqımızın əmin-amanlığından, təhlükəsizliyindən və inkişafından danışmaq mümkün olmayacaq.